Ümummilli lider Heydər Əliyev indiki və gələcək nəsillərə örnək olan bir fəaliyyət nümunəsi. Eləcə də ölkəmizin davamlı inkişafını təmin edən təkmil irs və siyasi məktəb miras qoyub. O, ölkəmizdə quruculuğun, davamlı islahatların banisidir. Bu fikirlər Heydər Əliyev və Azərbaycanda Milli İntibah Dövrü mövzusunda İmişlidə keçirilən elmi praktik konferansdakı çıxışların əsas xəttini təşkil edib. Ulu Öndərin xalqımız qarşısındakı tarixi xidmətlərindən danışılıb. Bildirilib ki, Heydər Əliyev siyasətinin uğurlu davamı nəticəsində bugün Azərbaycan beynəlxalq və regional əməkdaşlığa böyük töhfələr verən, regionda hadisələrin inkişaf istiqamətini müəyyən edən nüfuzlu bir dövlətə çevrilib. Şirvan şəhərində isə Azərbaycanın dövlət müstəqilliyi əbədidir, sarsılmazdır, dönməzdir mövzusunda konferans keçirilib. Ölkəmizin ən yeni tarixinin bütöv bir dövrünün ümummilli lider Heydər Əliyevin şərəfli adı və möhtəşəm fəaliyyəti ilə bağlı olduğu bildirilib. Qeyd edilib ki, onun ölkəmizə rəhbərliyi zamanı Respublikamız əsrə bərabər inkişaf yolu keçib. Vurğulanıb ki, Heydər Əliyevin müəyyənləşdirdiyi siyasi kurs Azərbaycanın beynəlxalq imicinin yüksəldilməsi, həmçinin sosial-iqtisadi tərəqqiyə nail olunması kimi tali yüklü məsələlərdə uğurla sınaqdan çıxıb. Konferans iştirakçıları ümummilli liderin dövlət fəlsəfəsini əks etdirən Millət Atası filmini izləyiblər. Elnur Ələkbərov, Şahin Həsənov, Nigar Etibar, ASTV Xəbər.